Heç bilmirəm mənim övladım belə bir şovda iştirak etsəydi və şovdan getsəydi mən necə münasibət göstərərdim. Bu barədə şovun aparıcısı Murad Dadaşov bir qaz açıqlamasında məlumat verib. O anadır. Qızının şovdan uzaqlaşması əlbəttə ki ona pis təsir edib. Buna görə Kəmalə haqqda belə sözlər deyib. Heç bilmirəm mənim övladım belə bir şovda iştirak etsəydi və şovdan getsəydi mən necə münasibət göstərərdim. Bəlkə elə mən də belə reaksiya verərdim, deyərək Murad Dadaşov bildirib.